Aprel 2025. Dokuz buraxmış. Birinci sualda nədir? Deyək ki, düzbucaqlının uzunluğunu 40, enini 20% azaltdıqda sayəsini 3% azalır. Düzbucaqlının sayı düsturunu yazırıq. Nədir? A vuraq B. Düz değil mi? Burada olar S bərabərdir. 40 azalıqdırsa olubdur %60 A. Sonra 20 azalıqdırsa olub %80 B. Buranda da sıfırlar gedər, qalar %48 A, B. %100 idi, %48 qalıbdırsa nə olar? 48, deməli 52% arı azalır. Başa düşürük buna? Qutarım. Getdik ikinciyə. 58-ci sualda kubun tilini 2 dəfə azaltdıqda həcmi necə azalar deyir. Düzdür? Deməli, kubun həcmin üstürü nədir? V bərabərdir A kubuna. Deməli, kubunla düz asılıdır. O 2 dəfə azalanda bu da kubu dəfə, yəni 8 dəfə azalar. Cavab olar A bəndi. Gedəli 9-a. Salam. Yazın lan aşağılara, dəftər açsın yazalım. Gəldik bu birisinə. Burada nə deyir artıq? Qulaq sağ. Ekran seçilir eləmi? Bax. A, O, B açıq bucaqdır deyir. Burada bir perpendikulyarlıq var deyir. Sonra D, O, C, D, O, C. Burada deyir 25 dərəcə olarsa A, O, D-ni tap. Buranı soruşur. Deməli, X-nə 25-in cəmini olmalıdır? 90. Çünki düz bucaqdır. X də bərabər olar nəyə? 90-dan 25 çıxanda 65. Tutarıq. 59-un cavabı oldu 65. Cavab oldu cıvən. Ged o birisinə. Rahatca sualdır bu da. Bax, burada M-i çıxardırıq. Birinci ilə üçüncünü bir qruplaşdırırıq. Nə olar? Deyin görəm. Bax, bu ikisindən bir danışırıq. M-i çıxartdım, nə qaldı? M, çıxaq M. Bu ikisindən də 5-i çıxartsa, deməli, üstə gərək yazaq da, aşıqlar, belə yazaq. 5M deyil, 5-i çıxartmışam, qalıb M. Sonra, mənfi 5N-dir, 5-i çıxartmışam deyil, çıxaq N qalıbdır. Məxrəcdə də, hələ ki, köçürək bundan sonraki etapda parçalayaq. Yuxarıda yenə ortaq bir şeyimiz var, nədə onu çıxardaq çölək? M çıxaq N, vuraq. M çıxaq, üstə gəl, eləmi? 5. Məxrəcdə də 5 çıxaq M, bir dəfə də 5 üstə gəl M. Üstə gəlmələr gedər, yuxarıda qalar çıxması, aşağıda da 5 çıxaq M. Variant olur nə? Budur mu? Tutarıq. Tez köçürəm. Axırıncı edən ama. Tənlik. Çox rahat misaldır. 61. Hər tərəfi 3-ə bölərəm. 6-nı 3-ə böldüm, qaldı 2. 2 üstə 2 gələr 4. Cavab olar cıvən. Başa düşürük. Ged o birisinə. Sistem tənlik. Tərəf-tərəfə nə araq? Toplayaq ki, iliklər geçsin. Onsuz da bizdən nəyə soruşur? X-i. Tərəf-tərəfə cəmlərdir. Oldu. 62-ci sualda. 2x üstə gələ 2x bərabərdir. 0 üstə gələ 6. 3x-imiz 6-dırsa, x-imiz 2-dir. Cavab da B. Get görəm. Nədir? 62-dir. Yox, bu imtihan verəlimdə bir sonu var. Sonra 60. Bax, qrafiki üzərindədir deyir aşıqlar. Hansıdır? C uyğun gəlir. D-dir. Yaxşı, mənfi 5. Mənfi 2-ni mənfi 5-ə vurduq. 10. 10 üstə 6 gəldik. 16. Deməli, D bəndindən mənfi 5. 16-nı yerinə yazanda Y bərabərdir. Mənfi 2 vurulsun. Mənfi 5 üstə gələk. 6 olur. Mənfi-mənfiyə vurduq. Müsbət. Müsbət 10 üstə də 6 gəldik. 16. Ona görə cavab olur D bəndi. Hansı uyğun gəlirsə onu yazdıq. Digərlərini yoxlayanda görürsən ki, uyğun gəlmir. Biri digərinin böllənidirsə, çobumuz nədir? Onlardan böyük. Bax, 36 18-ə bölünür. Çobu nədir? 36. Qarşılı saydan əbobu nədir? 1. Toplayanda 37. Heç qətiyyən sadə qruplara zada ayırmağa ehtiyac qalmır. Görürsünüz. Getdik o birisinə. 60 neçədir?
65. Çarpaz vurarıq, amma elə bəri başdan gəlin ixtisar edirik. 5 ilə 15 ixtisar gedir, nə qalır? 3. 21-i də 3-ə böləndə 21-i 3-ə böləndə 7 qalır. Cavab olur C bəli. İlk 10 natural ədəddən təsadüfi seçilmiş birinin sadə ədəd olma hadisəsinin ehtimalı. Ehtimal nədir? P-yə bölünsün, P-mi? Mümkün olan say 10'dur, çünki 10 ədəd arasından seçəcəm. Sadələr hansı vardır? 2, 3, 5, eləmi? 5, 7, 4 dənə. O deyilir nə? 5'də 2. Tamam. Halbuki biz toplumun nə çətin ehtimallarını işləmişik, düzdürmü? Çox rahatca suallardır. Yaxşı, gəldik filan sualına. Nədir? Bax, buranı verir ki, 22'dir. 22. Buranı verir 28'dir. Özümdən bura bir dənə 2 alfa yazıram. Sonra deyirəm ki, mərkəzi bucaq qövsə nədir? Bərabərdir. Daxilə çəkilmiş qövsün yarısına bərabərdir. Sonra bu üçbucaq qaydamız var idi, aşılar bu formada. Dedik ki, bura bərabərdir içəridəkilərin cəminə. Yazıram 2 alfa bərabərdir 22 üstəcək 28 üstəcək alfa. 2 alfadan alfanı çıxdıq. Alfa bərabərdir 50'ye. Baxırıq ki, bizdən bu acını sortur. Bu acı buranı sortur. Yəni alfanı sortur. Yəni 50'ni sortur. Cavab A bəndə olur 50. Fidanda hamısı düzdür. Yenə budur. Yaxşı. Gəldik bura. Kvadratın perimetrini. Kvadratın perimetrinin üstü nədir? 4A. Yazırıq. P bərabərdir 4A'ya. 4'ü də vururuq nəyə? 12'ye. Cavab olur 48. Yazın görəyəm. P bərabərdir 4A'ya. O da bərabərdir 4 vur 12'ye. O da 48. Cavab da D bəndi. Davam elə. Getdik buna. Yenə hesablayaq, ixtisarımızı eləyək. Bax, birincidən baxan kimi görsən ki, yuxarıda mənfi eləyir, aşağıda görsünüz. Bax, bu 56'dır uşaqlar, yoxsa 50'dir? 56. Bax, yuxarıda 56'mız var. Bu mənfi 15'dir, mən müsbət 15 yazıram. Çünki 20'dən 50'nin çıxanda mənfi 30 eləyəcək, o da gedər. Düz görürəm rəqəmləri, bu da 14'dür mü? 14. 56'nı 14'ə bölürəm, qalır 4. 15 ilə 30 gedir, 2 qalır. 10 da böləndə 2 edir, cavab olur Y bəndi. 69'da cavab Y bəndi. Get 70'ə. Ortaq nə var çölə çıxaraq? X üstəcək, Y. Çıxanda nə qalır? Bunun yanındakı, yanında nə var? C. Çıxaq, bunun yanındakı. Tutarlıq. Cavab da olar? A bəndi. Birinci deyir ki, aynən B-ni kəsişdir. Aynən B-nin ortaq olanı nədir? Bərabər. Aynən B-nin ortaq olanı 1, 2, 5. 1, 2, 5. Bundan da deyir, çıx C-ni. Yəni 0, 1, 3, 6. Yəni məsəl üçün 1 var, 1'i sil. 0, 3, 6 yoxdur. Cavab bir dənə qalır nə? 2 ilə 5. Variant olur B bəndi. Bu da qutarlı. Getdik 72'ye. Başa düşsən sana rahat suallar var. Bununla nöqtəni qursan. İş nöqtəni hə, o da ölür. Yaxşı. Gəlirik 72. Çiləgəlini AB ədədini tap ki. Nə arıq? AB əgər təpəsində xətti vardısa, zontiki vardısa, nə tər parçalayır? 10A üstə gəl B kimi. Yazdıq. 10A üstə gəl B. Üstə gələk B-anı nə tər parçalayır? 15 üstə gəl A. Bərabər 88A ya da içini seçib, vuru başmayaq. Beləcə qalsın. Sonra düşdük aşağı. A'ları bir topladım, A'ları. Oldu 10 ilə A, 11A. B ilə 11, elədi 11B. Bərabər 88, A çıxaq B. Hamısını 11'ə bölsən, 11'ə bölsən, 11'ə bölsən. Qalırımı 8, düzdürmü? 88, 11'ə bölmüşük, qalıb 8. 8A'dan çıxdım A'sını 7A. 8B yolun bu üzrə keçsə üstə gələk olar. B'nin üstünə 8B gələndə 9B edir.
A bərabərdir, B bərabərdir. A-nın yanındakı B-nındır, B-nın yanındakı A-nındır. Natural ədəd bölməsində işlədiyimiz sual. Qutarmışıq bunu, məndən AB ədədini istəyir. AB, yəni 2 rəqəmli ədəd istəyir da, 97. Yenə şöyle topluda bundan çətin suallar var. Bunun özü belə rahat bir şəkildə sual. Sonra kvadratın yer alınacaqdır. Qarşı təpələrindən biri koordinat başlanğıcında, digəri isə 8-8 nöqtəsində olan kvadratın sayəsini tap. Deməli, biri 0-0 nöqtəsindədir. Biri də ikisi deməli 8-dir, ikisi 8-dir. Y2 -8-dir. Belə bir kvadrat yaranır. Kvadratınla nəyini soruşur? Sahəsini. Deməli, 8, 8, 8, 8. S bərabər A kvadrat. Kvadratın tərəf 8-dirsə, sahəsi olar 64. Tamam. Sonra gəldik buna. Bu eynisi ilə birə-bir toplunun sualıdır. Deyəmərəm, rəqəmini bəlkə dəyişdilər, amma kopya və bilezinə çöldə 2 olan topluda eyni sual var. Birinci burada açdım. Vur baxsanda nə olar? Bu 2 ilə bu 2 gedər, 285-in kvadratı qalır. Üstə gələk. Bu 2 ilə bu 2 gedər, bu qalar, amma onu bir dənə bu üst tərəfdən yazıram. Bunu da buna vuranda olur 2 vuraq bu. Fərqi yoxdur, əslində toplamdan yeni dəyişəndə cəm dəyişmir. Yanında da yazsaq olardı. Sadəcə müxtəsəri oxşatmağı bacaraq deyə. Deməli, bu nəyin üstürü qarşı olar? Nəzri. A kvadrat 2AB üstəcəl B kvadratın üstürüdür. Yığışdıranda da olur nə? A üstəcəl B-nin kvadrat. Toplum sualı. Bəli, bu da toplum sualıdır. Salam. Cəmliyirəm, kvadratı üstəldirəm. Nə olar? Deyə görəm. Toplayanda 9, 10, 10 kvadratda 100. Tamam. Cəld olaq. Gəldi nə? X, Y, Z natural ədədləri üçün cəminin ən kiçik qiymətini tapın deyir. Vuranda 18 eləyən ədədlərin hamısını bir-bir yoxlayırsan. Görsən ki, 6 ilə 3-də alınır artıq olar. 6-nı çavuranda 18. Prosto hansını 6-nı verək, hansını 3-ü. Baxın bir dənə. Bax, 6 ilə 3. Düzdür mü? Deyirsəz X-ə 6 verək, eləmi? Yoxsa yox, görün. Y-ə 6 verək artıq. Y-ə 6 verəcəm, 6 nəyə vurum ki 18 eləsin? 3-ə, Z-ə 3-ü verdim. Sonra 6-nı nəyə vuraq ki 6 eləsin? X-ə də 1 verdik. Bizdən də cəminin ən kiçik qiymətini soruşur. Bunlar da cəmlirik. Deməli 1, 6, 3, 9, 10 edir. Əslində başqa versiyalar da var. Ən kiçik dediyinə görə onu götürürük. Bax, əslində nə var? Vuranda 18 eləyən 2 ilə 9 da var, daha düz demə. Deməli, buraya yazaram 2, buraya yazaram 9. Deməli, 2-ni 9-a vuranda 18 elədi. 2-ni nəyə vurum 6 eləsə, bu da 3. Amma bunlar toplaşanda ondan yekə edir. Bizdən ən kiçik dediyinə görə onu götürürük. Vuranda 18 eləyən 1 ilə 18 də var. Orada da yaxşı alınır. Amma onda qəşəng alınır. Yəni, yaxşı deyəndə ki, ən kiçik deyir, ən kiçik alınır. Ged öbürsünə. Bərabər tərəfmiş bucaqdır. Bu da rahat sualdır. Oxşarlıq bölməsinin sualıdır. Məsələn, bunlarda sahə ilə düşüb da. Görürsünüz, perimetr sahə. Sizdə həcmdən düşə bilər ikinci zonada. Ehtiyatlı olun. Sonra silindir düşə bilər sizə. Burada görsünüzmü? Kubun həcmindən zaddan danışılır. Sizdə silindirin həcmindən danışa bilər. Ehtiyatlı olun. Biraz onları təkrar edin. Bir də bütün 11-lərin, 9-ların, indiyən kimi olan buraxılışların son 3 sualınızda işləsəz rahat olacaq. Bax, bərabər tərəfi N, L, M-nin üçbucağının sayəsi, bərabər tərəfi ABC üçbucağının sayəsindən 16 dəfə böyükdür. Deməli, 76-cı sualda. 16 dəfə böyükdürsə, K kvadratın 16-dır. Oxşarlıq əmsalı, K kvadratın 16-dırsa, K-sı nədir? K-sı 4. Sonra ABC perimetri 9 olarsa, LM en üçbucağının tərəfini taplayır artıq. Bax, bu perimetri 9-dursa, tərəfi nəymiş? Tərəfi 3-müş, düzdür. Əgər bunun K-sı 4-ə bərabərdirsə, LM-dən ABC-yə keçəndə 9 dəfə böyükdürsə, deməli ABC böyük olanımızdır, eləmi? Düzmü deyirəm? Yəni, burada da LM-in tərəfini tap dediyinə görə
Sahəsi bərabər. Hə, yox, element geçərdir, eləmi? Bu böyüyümüzdür, bu balacağımızda var. Deməli, böyüyün tərəfini axtarıram deyə kasına vururam. Deməli, tərəf bunda 3-dürsə, digərindən, yəni buna A1 yazıram da, bununki A-dırsa, bununki A1-dir. 3 vuraq 4 olur, yəni 12 olur. Çünki kası 4. 4 dəfə böyüyür. Sonra ged öbürsünə. Gəldik buna. X vuraq Y deyir artıqlar. Naraq deyin görəm. Sağ. 77. Yuxarıda x y-dir, aşağıda da x dəcəl y-dir. Buranda yuxarı nə edir? A dəcəldən çıxaq B. Olur A kvadrat, çıxaq B kvadrat. Aşağıdakına bax. Toplayanda da bundan bu gedər 5 dəcəl 5 qalar mı? Məxrəc oldu nə? 10. Sürətə bax. 25 çıxaq 24. 5'in kvadratı 25. 2'in kvadratı 4. Kök 6'ın kvadratı 6. 2'ni 4'e 6'ya vurduk. 24. Cevap elədir. Onda 1. 0 tam onda 1. Sağ. Hələ yaxşı ki, bu açıq suallar qapalı ilə eyni balı verir. Bu da biraz artıq olsa lap elə azaldar adamın bağını. Hə, gəldik ən əsas məsələlərə. Son 3 suala, 4 sual daha doğrusu açıq suallara. Bax, 2 eşitdə birlikdə 50 kilogram fərq var. Bax, birincidə nə qədərdir, ikincidə nə qədərdir bilmirəm. Amma bilirəm ki, A ilə B var. Onların cəmdə 50. Hər gün birinci eşitdən 3 kilogram. Bax, A'dan 3 kilogram. Sonra B'dən də hər gün 2 kilogram qət götürüldülər. 6 gündən sonra, deməli 6 gün keçdiyinə görə bir günə 3'ünü götürürsə 6 günə 3 vuraq 6'sını götürür. 6 günə 3 vuraq 2'sini götürür, düzdürmü? Bərabərləşdirdim bunu, götürdülər. Bərabər miqdarda qənd qaldı. Qalan qəndimiz bərabərdir. Salam. Qalan qəndimiz bərabər olduğuna görə bu bərabərliyi yazdık. Yekunda alam ki, A üstəcəl B bərabər imiş 50'yə. A çap B bərabərdir. Bu 12'dir, bu 18. 18'dən 12'sini çıxanda 6. Məndən də birincini soruşur deyə tərəf-tərəfə düzənləyirəm. 2 A bərabərdir 56'ya. A da bərabərdir 28'ə. Çatır. Bax, təzəkcə tənik qurmaqla məsələ həllindən də danışdıq da. Ben burada sadece hesaplamışım. Şey düzdür. Hər şey düzdür, verir onu. Tənin düzdürsə verər. Laf yaxşı. Getdi öbürsünə. 79. Cavab olar. 79'a da baxın. Sözlər nə? Sonra düşmür ya hesabı. Niyə deyimsən bayaqdan arvalı? O tərəf düşmürmüş heç. Yaxşı. Bax, satıcı şarın birini 12 qəpiyə alır, 15 qəpiyə satır. Satış zamanı 5 şar patlamışdır. O bütün şarların algı satqısından 6 manat gəlir əldə edərsə, ən az neçə şar alıb satmışdır artılar. Bax, birinci nə qədər pul qazanılır, onu yazaq. Bax, 79-cu sualdan danışır. 15 manada alır, 12 manada satıbsa, gəlir nə qədərdir? Hər şarda 3 qəpik. Gəlirimiz 6 manatsa, 6 manatı neçə qəpiyə edir? 600 qəpik. 600 qəpiyi 3'ə bölürəm ki, görüm nə qədər pul qazandıq. Yəni, gəlirimiz nə qədərdir? Neçə? 3'ə böləndə neçə şar satmışam da, onu axtarıram elədim. 200 dənə şar satmışam. 200 dənə şar satmışam. Düzdürmü? 5 dənəsi də partlayıb darçalar. Partlayanlar satılmıydı da, düzdürmü? Deməli, o bütün şarların algı satqısından 6 manatdan çox gəlir əldə edərsə, ən az neçə şar almışdır. Deməli, bu bizim, düzmü deyirəm arşular, şarlarımızın sayıdır. Cavab 203 idi. 206. Hə, 205 3 gördüm mən. 5 dənəsi partlayıbsa, bax 200 dənə şarım var. 5'i partlayıbdır, üstünə 5 gələm. Burada ən az dediyinə görə bir dənə üstünə 1 gələm. Çünki ən az deyir ki, ən az neçə şar alıbdır. Yəni burada deyir ki, gözlüyün görəm, 6 manatdan çox gəlir əldə edir. Yəni 200 dənəsini satmıyıq da, 201 dənəsini satıb elədir. Başa düşdünüz? Ən az dediyinə görə 200-dən bir dənə yekəni götürürəm, 201. Üzərinə də gəldim o 5'i, elədi nə? 206. Yaxşı. Qutarmışıq. Cavabımız olar 206.
8-ci sual hansıdır? 79 eləmi? 80. 80-ci sual laf asandır. Ögün 11-lərin buraxılışına da düşən sualdır. Salam. Düz bucaqlı, iş bucaqlı. Katetlər 6, 8, 10. Yaxşı. İtişfayı da tapa bilərsən, amma təmini də qrup yazacağım. Şüfayla yazıya yeni qaldı. Nətər? Şüfayla yeni qaldı. Yox, təbii ki, böyük açıq sualda ətraflı yazmaq lazımdır. Bax, ilk katetlərinin biri digərindən 2 sm böyükdür. Yəni, düz bucaqlı, iş bucaq çəksən, katetlərinə də yazsan, ikiz, x üstəcək 2. Çox rahatdır, yəni açıqların içindən rahatı budur. Düz bucaqlıdan. Buraya x yazdım, digərini x üstəcək 2 yazdım. Deyir ki, hipotenuzundan isə 2 sm kiçikdir. Deməli, hipotenuza nə yazmalıyam? X üstəcək 4. Tutardım. Deməli, düz bucaqlı, iş bucaq katetlərinin biri digərindən 2 sm böyükdür, hipotenuzundan isə 2 sm kiçikdir. Üç bucağın hipotenuzunu tapdır. Baxın kimi görsən ki, söhbət 8-6 ondan gedir da, düzdür mü? Amma yenə də yazaq. Yazsam belə x kvadrat üstə gəlir, x üstə gəlir 2-nin mərtəbə kvadratı bərabər x üstə gəlir 4-ün mərtəbə kvadratına. Sadələşdirirsən x kvadratlar hər tərəfdən gedir bir dənəsi. Burada qal. Üstə gələk 4, 2 üstə gəlir 4 bərabər x kvadratı gedibdir. 8 x üstə gəlir 16. X kvadratı çıxaq 4, 2 çıxaq 12. Köklər nə demək? 6 ilə mənfi 2. Söv. Mənfi 2 lazım deyil, 6-nı götürürəm, 6-nı. X-i 6 tapmışıq. X 6-dırsa, X 6-dırsa. Bu 8-dir, bu da 10-dur. Bizdən hipotenuz istəyir, hipotenuza da 10 deyirik, qutarıq gedir. 81-ci sual, əvvəlki illərdə 11-ci sinif buraxışı imtahanın sualı olur. İndi də 9-a salıblar. Çətin sual deyil qətiyyən. Çox rahat sualdır da. Adi çevrənin təmini, çevrənin sahəsini bilib gelirsən. Silə bilərəm əfəni? Bax, nə deyir artıqlar? Bax, şəkildə verilmiş figurda BC parçası mərkəzi o nöqtəsində olan yarım çevrənin diametridir. BC bölsünün uzunluğu 4 pidir. Bax, bura böyük 4 pidir. Çevrənin uzunluğunun üstü nətərdir normalda? 2 pi h. Amma mənə çevrənin yarısını verir, yəni c bölü 2-ni verir. C bölü 2-də nədir? 2 pi l bölünsün 2. Yəni pi l-in cavabını verir ki 4 pidir. Düzdür mü? Radiusun sonunda nəyə bərabərdir? 4-ə. Radiusu tapdıq. Bax, bura 4-dür, bura 4-dür. Çünki radius. Düzdür mü? Sonra deyir ki, A-dan O-ya qədər məsafəmiz, yəni hündürlüyü, üçbucağın hündürlüyü 6-dır. Sonra deyir ki, əmələ gələn fiqurun sahəsini tap, AB də AC-yə bərabərdir. Bərabər yanlış bucaq. Bərabər yanlış bucaqda oturacaq çəkilən hündürlüyü tən median bərabər olur. Sonra deyirəm ki, oturacağın hamısı bir yerdə nədir? Üç bucağın oturacağı 8, hündürlüyü 6. Deməli, üç bucağın sahəsini tap balıyam. Üstə də gəlməliyəm nəyi? Dairənin sahəsini yarısını. Çünki dairə tam deyil də o. Getdik. Üç bucağın sahəsi nə oldu? AH bölər 2 üstə gələk. Dairənin sahəsi nədir? Əla. Bərabər A. A-sı nə daş olar? 8. H 6 bölə 2 üstə gələk. Pi. R-in qiyməti 4-ün kvadratı bölə 2. Bərabər. 48-i 2-yə böldük. 24 üstə gələk. Nə? 8 pi. Cavab da beləcə qalır, qutarıq. Axırıncı sual idi. Qutardıq.